Hər vaxtınız xeyir olsun, əzizlərim. İnşallah sizlərə bu günləri dəstək məqsədli videolara 2000-ci il 1-ci qrup variant A'nın izahını verəcəm. Həmçinin 2000-ci il 4-cü qrup variant A'nın izahını verəcəm. Bu izahları verməzdən öncə sizə bir şey xatırladım. Əziz 11-cilər, sizlərə buraxılış imtahanı artıq bilirsiniz də martın 12-sindən sonra bitir. Sizlərə qəbul imtahanına qədər hər gün dəstək məqsədli videolar olacaq. Hər gün Allahın izniyle, məsəl üçün sıfırdan başlayacağım. Məsəl üçün maddə miqdarı dövr qanunun rabitə. 3 bölmənin hansı tip suallarının düşmə ihtimalı var? Həm birinci qruplara ayrı seçəcəm, paylaşacağım. Həm dördüncü qruplara hansı tipdə düşəcək, onları seçib paylaşacağım. Sonra növbəti izahda məsəl üçün oxşasma dərəcəsi tarazlıq məhlul. Bu 3 bölmənin hansı tip suallarının düşmə ihtimalı var? Onları seçib paylaşacağım Allahın izniyle. Sizlerden tək istəyim YouTube kanalımıza abone olmağınızdır ki, orada sizin məlumatınız olsun ve həmçinin öz rəylərinizi, öz fikirlərinizi rəy bölməsində bildirə bilərsiniz. Bundan əlavə de deyim ki, bizim artıq ders gruplarımıza qeydiyyat başlar. Necə? Bütün gruplarda sıfırdan başlamışam. Yəni maddə miqdarı moldan. Qəbula qədər bütün material bitəcək. Həftənin 3 gündə sınaq qrupumuzda. Sınaq qrupun vaxtlarını deyim sizə. 1-3-5 saat 20-30 Zoom proqram vasitəsilə keçirilir. 100'e yakın artık uşaqlar koşulup o grupta demeli kabul imtihanının suallarını atıram. Mesela için 2017 yılın kabul imtihanının sualını atıram. Suları yazırsa sonra onları ben bir bir daxil olup izahını veririm sizlere. Birinci, beşinci günler. Üçüncü günler ise çetin tipli sualları atıram. Çok çetin düşünebilecek, analiz edilebilecek tipli sualları atıram. Ve onları siz analiz edirsiniz. Yazabilenleri yazırsınız, yazabilmeyenleri ben bir bir hamısını izahın təqdim edirəm. Yani hafta 2 defa kabul imtihanların sualların, üçüncü günlerde çetin tipli suallar. Çetin tipli sualları ona göre işledirəm ki sizlere kabul imtihanına onlardan çetin suallar görebilmeyeceksiniz ona göre. Yani bu formada. Həmçinin ders gruplarımız məsəl üçün 2, 4, 6, 23 ne olur veya 2, 4, 6, 20, 30 veya 1, 3, 5, 23 ne olur vesaire velahtır. Bu formada sıfırdan başlamışam. O grupa da yazılabilirsiniz. Və həftənin 7 günün 7-sini dərs keçirəm. 1, 2, 3, 4, 5, 6, 7. Yəni bütün şagirdlər həftənin 7 günü 7 dərsində qoşulmalıdır mütləq şəkildə. Çünki artıq qəbul imtahanına hazırlaşırsınız. Yəni bu formada. Dərs qruplarına qeydiyyatdan keçmək üçün 051 616 8307 nömrəsini WhatsApp-a yazmağınız kifayətdir. Hə, əzizlər, vaxt keçmədən 2000-ci il 1-ci qrup variant A-nın izahına baxaq. Deməli, birinci sualda deyir ki, buten 1, axırı endirilən bu alkendir. Yəni, buten 1-in formulu budur. CH2 qat rabdi CH, CH2 tək qat rabdi CH3. Bunu bir yerə yığanda, əzizlərim, siz bilirsiniz, C4, H8. Bunu xatırladım ki, əzizlərim, sizə ki, yadda saxlamaq lazım ki, alifatik quruluşun maddələr, yəni açıq zəncirli maddələrdə, yəni qapalı quruluşun maddələr, benzo von homologları və tiklo alkanlardır. Qalanlarında siz bilirsiniz ki, açıq zəncirlidir. Alkan, alken, alkin, aldehidlər, karbonu vesaire ve ilaxır. Bunlarda sigma rabitəni tapmaq üçün ən sadə qayda atom topla bir çıx. Yəni 4-ün 8 edirəm 12, bir çıxaram burada 11 dənə sigma var. Sən bilirsən ki bu alkendir, alkenlərin təkmində bir dənə pi var. Görürsən bu iki qatın biri pi'dir. Yəni burada 11 dənə sigma, bir dənə pi olacaq. Yəni doğru cavab burada Allahın izniyle B variantı olmuş olacaq. Gəldim burada növbəti sual, ikinci suala. Demək ikinci sualda nə deyir? Birləşməni beynəlxalq nomenklatura ilə adlanır. Yəni saxla ki, əzizlərim, ümumiyyətlə adlandıran zaman söhbət beynəlxalqdan gedir. Ən uzun zəncir seçilməlidir. Bu istər alkan olsun, istər alken olsun, hər hansı bir yenə deyirəm, quruluş olursa olsun, burada ən uzun zəncir. Ən uzun zəncirdən elə nömrəmək lazımdır ki, nömrələnən zaman radikallar kiçik radikallardan başlasın. Məsəl üçün, elə nömrələyərəm ki, 2, 3, 4, 5 ola bilər. Amma bunu məsəl üçün nömrələyərəm 4, 5, 6, 7 ola bilər. Yəni, ən kiçik rəqəmlər harada var? 2, 3, 4, 5. Yəni, burada 2 var, burada 4-dən başlayıb. Yəni, bunu götürməliyəm. Və burada ən uzun zəncir, buradan baxıram. 1, 2, 3, 4, 5, 6, 7. Ən uzun zəncir budur. Yəni, nə ən uzun zəncir deyirəm, əzizlərim? Çünki, bax, bura 1, 2, bura gəlsəm, 3 karbonlu olur. Ən uzun zəncir olmur. Və yaxud da bura 1, 2, 3, 4 gəlsəm, ən uzun zəncir 7-dir. 7 kimdir, əzizlərim? Heptan. Yazıram bura. Heptan. Ne olacak əzizlərim? 2'ye birleşik. Bu radikallara birleşik. 2. karbona. Bu radikal 3. karbona. 2, 3 metildir. Bu radikalı 4'e birleşik. 2, 3, 4
Sonra burada hara. Bu da bak, bu radikal da 5'e birleşir. Bu 5. karbona. O da 2, 3, 4, 5 tetrametil. Çünkü 4 tane metil var tetra diğeri. Hepten yani doğru cevap burada C variantı olacak. Şimdi bazı işaretler diğer çimelli. Nömrəni buradan da parabilirim. 1, 2, 3, 4, 5, 6, 7. Yine burada. En uzun zincir 7 var. Dedim tamam. Dedim ki burada radikal hardan başladı? Deyir əzizlerim 3'den. Bak 3'e birleşti. 2 radikal. 3, 4 diyeceğim. Axı ben dedim ki 2 rəqəmdən başlamalıyam. Aydındır. Ama aşağıda nömrəsiydim. Bak 1 bayağı nömrədim. 2. Bu 2'ye birleşik. İkinci nömrənin 2 rəqəm 2'den başlıyor. Onunca burada doğru cevap 2'de C variantı olmuş olacak. Geldi burada. Allah'ın izniyle üçüncü suala. Demek ki üçüncü sual bize ne deyir? Hansı halda sanayide hidrojenden istifade olunur? Bazı metalı oksijen redüks etmek için. Bəli bu doğrudur. Məsəl üçün az aktiv metalların kuprum oksijen hidrojen gəlir. Buradan alınır. Kuprum plus H2O. Redüksiyonunda. Bak görürsən bu burada. Metal redüksiyonunda. Evvel kuprum oksijen idi. İndi kuprum da redüksiyonunda çıxdı yani. Bu doğrudur. Amoniak istehsalında təbii ki. Məsəl üçün amoniak şey, azotun üzerinde hidrojen gələndə amoniak verir de. istifadə eləyərəm. Cevap burada görünür artık. Cevap burada mesela hidrojen klorid istedim tabii ki istifadə onlar. Hidrojen üzerine klor gelirim. Hidrojen kloru da alırım yani H kloru. Ama cevap burada D variantını görürüz. Çünkü sulfat turşusunun içine kontakt üsulu yazıb. Kontakt üsulu necə yazan deməli SO2'nin üzerine oksijen gelirler. SO3 alırlar. Sonra SO3'ün üzerinden üzerine sulfat alırlar. Neyse burada hidrojen istifadə olunmur. Yani ben sulfat turşusunu almak için her hansı bir maddenin üzerine hidrojen gelebilmərəm. Bunu almak için olmaz. Onca cevap burada nədir? Üçüncü sualda D variantında öz əksini tapmış olacaq. Gəldik burada dördüncü suala. Demek dördüncü sual bize ne deyir? Azot iki oksijen, azot oksijen reaksiyasında azot oksijen başlanğıc qatılı budur. Demek C1'i verib 7'de 10'da 5 başlanğıc qatılı C1 yazıram. Demek zamanı verib T1 yazıram 50 saniye. Sonra demek burada ikinci qatılı verib C2 beraber 1'e 10'da 5. Orta sözü V orta. Demek böyle bir düsturumuz var. Delta C bölünsün delta T. Delta C ne deriz? Tabii ki modulda C1 çıxsa 2. Yani modul olmalıdır. 7'de 5'den 1'de 5 çıxıram. Ne verir burada? 6 bölünsün zamana. Zaman da 50 saniyədir. 6'ın 50 bölünsün T yer 0'dan %12. Doğru cevap burada 4. sualda C var. Öz əksini taparsın. Geldi 5. suala. Deyir kerozolları göstərin. Kerozol odur ki, əzizlərim. Bir OH, bir metil birləşsin. Yaxud da etil birləşsin. Onca burada mesela iki tane OH birləşsin. Bu kerozol sayılmaz. Yani burada OH ile yanaşır. Burada radikal birləşməlidir. Bu kerozol sayılmır. Bu kerozol. Yani OH var, metili var. Burada da OH var, metili var. Burada da OH var, metili var. Cavab 2, 3, 4. Yani doğru cevap burada 5. sualda Y variantının öz əksini tapacaq. Gəldi burada növbəti sual Allah'ın izniyle 6. suala. Altıncı sual ne deyir əzizlərim? Turş duzları göstərin. Ümumiyyətlə, turş duzlar tərkibində hidrojen olsun deyə bilərik. Ama her tərkibində hidrojen olan duzu mən turş duzu götürə bilmərəm. Yəni, turş duzu odur ki, hidrojen turşunun tərkibindəki hidrojen atomu qismən əvəz olsun. Belə demək olur. Ama tam dəqiqlikdə deyilik bu formada olacaq ki, turşunun tərkibindəki əsaslıq qismən əvəz olsun. Bu cümləyi yadda saxlayın. Çünki mən məsəl üçün H3PO2 yazmışam. Bu bilsen bir esaslı turşudur. Ben bunu yazaram. Natrium H2PO2. Bunun tercihli hidrojen olsa böyle bu turşu sayılmır. Bu normal turşu. Çünkü bu bir esaslıdır. Ve bir esaslıdır da natriumun əvəz edilir. Yani bu normal turşu. Bu turşu değil. Yani böyle demeli cümle ne de oldu? Bayağı dedim. Turşunun tercihindeki esaslık kısmen əvəz olsun. H3PO2 bir esaslı bəzlerim. Yani o bir dənə əvəz ola bilər. Çünki burada qismən söhbət ola bilməz. Amma məsəl üçün burada yazıram H3PO3. Sən bilirsən bu iki əsaslıdır. Məsələn mən bu iki əsaslı olduğundan bunu natrium 2 H3PO3 yazsam bu artıq normal duza çevriləcək. Çünki bu iki əsaslı iki dənə hidrojen əvəz elədi artıq. Əsaslığı qədər. Amma mən bunu qismən əvəz eləsəm bir dənə yazsam natrium H2PO3. Hə bu turşdur olacaq. Gəldik burada birinci suala. Mən bilirəm ki, bu turşsuzdur təbii ki. Çünki H3PO4-dən yaranıb. Yəni tərkibində hidrojen atomu qalıb. Ona görə birinci turşsuzdur. Ümumiyyətlə bu da turşsuz hidrojen atomu qalıb. Cavab 1-2-dir. Yəni bu görünür artıq. Bunu deməyə ehtiyac yoxdur. Üçüncü kuprum OH kloru. OH varsa bu əsas duzdur. Burada
4'te görsen burada da OH var, bu da əsası duzdur. Natrium HCO, bu da turşudur, təzmin hidrogen qalıb. Cavab oldu burada 1-2, yani doğru cevap burada B variantında öz açısını tapmış olacaq. Gəlin 7-ci suala. Deməli deyir 30 gram asetat turşusu ilə, asetat turşusu siz bilirsiniz ki, seçən turşusu söhbət gedir. CH3, COOH. Üzerine gelmesi lazımdır natrium. Burada hidrojen natrium ile olunacak. CH3CO natrium tuz çevirir ve burada hidrojen çıxır. Tabii ki bu hidrojen burada nevazı olduğunu məlum olsun. 0,5 mi hidrojen çıxır. Deyir ki, alınan hidrojenle. Aha. Baxın əzizlerim, 1 mol reaksiya girəndə 1 mol 0,5 mol hidrojen çıxır. Yəni bu 60 gram reaksiya daxil olanda əzizlerim, buradan 0,5 mol hidrojen çıxır da görürsünüz. Ama mənim dedi ki 30 gram daxil nə qədər hidrojen çıxar? Yarısı qədər. Yəni bu 0,25 mol hidrojen. Deyir bu 0,25 mol hidrojen neçə gram mis çoksidlə reaksiya daxil olmaqlar? Mis çoksid, yəni kuprum oksid, üstəlisi hidrojen metala da redüksiya olunur, kuprum plus su çıxır. Sən bilirsən ki, əzizlərim, 80 gram mis oksid reaksiya daxil olanda 1 mol hidrojen çıxır. Yəni 0,25 mol hidrojen reaksiyası çıxanda nə qədər bu reaksiya baxır? X 4 dəfə 20 doğru cavab burada. 7-ci sual doğru cavabı D variantında öz əksini tapmış olacaq. Gəldik burada 8-ci sual. Benzolun tam yanması üçün ya benzolu yandıraq. C6, H6. Üstü yansın oksijen. Əmək gəlir burada. Karbon qazı və su. Deməli, burada 6 tane karbon var. Mən bura 6 atarım. 6 tane hidrojen var. Mən bura 3 atarım. 6 için 12. Bu da 3 oksijen 15. Mən bura 7,5 mol oksijen yazmalıyım. Deyir 0,2 mol benzol yanında neçə litr oksijen sərf olunur? Bak 1 mol benzol yananda sen görürsün ki 7,5 mol oksijen sərf olunur. Hələ ki molunu saxlayıram. 0,2 mol benzol yananda nə qədər oksijen sərf olunur? X. Cavab edir 7,5 vurursa 0,2. Deməli 7,5 vurursa 0,12. 12-ni yazaram 5'te 1. Bu da bərabərdir 1,5 mol. Deməli 1,5 mol oksijen sərf olunur. 1,5 mol oksijeni də litrə çevirəndə litrindən soruşur. 23,4-ə vuranda cavab da 33,6. Yəni doğru cavab burada 18-ci sualda Y variantında öz əksini tapacaq. Gəldik burada növbəti sual Allahın izni ilə 9-cu suala. Deyir 9 hansı qrup birləşmədə hər birindən divin kalsium monomerini almaq olar? Cavab görünür. Mən cavabı gördüm artıq Y variantı. Bu nəyə görə? Etil spiritini almaq olar. Ümumiyyətlə, divinil kalsium monomeri, yəni divinili, necə ala bilərəm? Etil spiritini divinil almaq olar? Bəli, Lebedev reaksiyası, yəqin ki, yadınıza düşdü. CH5OH-un katalizatorlar da var idi. Sink oksid, alüminium 2O3-ün təsirindən 140 dərəcə temperaturdan divinil alınırdı. Yəni, butadien 1-3 divinil, sonra buradan sua çıxırdı və buradan hidrogen çıxırdı. Yəni, buradan etil spiritindən divinil almaq olar. Təbii ki, bu kim oldu? Bu sonra işidir. Yəni etil spiritindən divinil almaq olar. Bu bir. Bir də ki burada butandan almaq olar. Çünki sedut taşı ondan dehidrojenləşdirərəm. Buradan divinil alaram, yəni sedut taşı altından alaram. Ona görə olacaq burada Y variantı öz əksini tapacaq. Gəldik burada Allahın izni ilə 10-cu suala. 10-cu suala deyir ki, sənayi hansı maddənin qaçı sulfat turşuları reaksiyasının gübrə almaq olar. Amoniakın üzərində sulfat bəli, buradan almaq olar. Amoniak. Plus sulfat turşusu H2SO4. Buradan NH4, mesela 2SO4. Ama ola bu gübrədir. Tabii ki burada deməliyim amonium varsa burada ben bunu tabii ki gübrə ötürəcəm. Azotlu gübrədir. Azotlu gübrənin tərkibində azot var. Biri ötürəcəm. İkincisine baxıram. Natrium 2CO3. Üstəlisi H2SO4. Buradan tabii ki alınacaq. Natrium 2SO4 plus CO2 plus suya. Natrium 2 gübre değil, duzdur ümumiyyətlə. Bu səhvdir. Ama bir götürəcəm. Kaç mis PO4 2'nin üzerine? Kaç mis PO4 2'nin üzerine? Bəli, mən burada alınacaq. Deməli, ne gəlirdim? Burada sulfat turşusu. H2SO4. Hə, bəli, burada sen bilirsin bu duzlu burada turşudur. Duz plus turşu reaksiyasında reaksiyada daha turşu duzlu olmalı. Alama turşu su verilməlidir. Buradan alınacak. Deməli kalsium SO4 üstəlisin H3PO4 ve burada
deməli buradan kalsiyum hesabını alır. Bu tabii ki duzdur. Ama burada kalsiyum HPO4 üstünden sulfatlanabilirdi. Orada fosforlu hidrojen cevabı, bir üst hidrojen konkret, içka süperfosfat, sadə süperfosfat dersinde var. 1-3. 4'e bakıram. Kalsiyum NO3 üst dersi HCSO4. Buradan kalsiyum SO4 HNO3 alınacak. Uji orada HNO3 kalsiyum burada olabilmez. Burada olabilmez. 4 yanlışdı, 2 yanlışdı, 1, 3 hansı variantdadır? 1, 3, 1, 3, D variant. Onun sonu doğru cevabı burada D variantı için tapacağım. 11'e bakalım burada. Hansı maddə sulfatın sənayədə üstünə alınması prosesin əks etdirmir, yəni aid deyil. Deməli, birinci şərtdə deyir ki, küt 4-oksidin alınması. Siz bunu ümumiyyətlə sulfat tuzunun alınmasına aid edə bilərəm. Çünki, əzizlərim, mən küt 4-oksidin almalıyam ki, yəni SO3-ü almalıyam, sonra bu SO3-ün üzərinə O2 gəlməliyəm, SO3-ü almalıyam. Sonra bu SO3-ün üzərinə su gəlməliyəm, sulfat almalıyam. Yəni, gedəcək bu formada olmalı. Yəni, SO2 alınması şərtdir. SO2 da necə alınır əzizlərim? Təbii ki, kükürdün üzərinə oksijen gəlməklə. Yəni, kükürd oksijen alınması aiddir. Çünki mən burada SO2-ni ala bilməsəm, SO2 ala bilmərəm. SO2 ala bilməsəm, sulfatlanmalıyam. Yəni, bu aiddir, bu səhvdir. Yəni, bu aid deyil, deyil, amma birinci aiddir. Kükürd 4-oksijen duru sulfat udulması, bu səhvdir. Bu səhvdir, çünki burada duru sulfat turşusu ilə küt 4 oksit, yəni SO2, yəni deyir ki, duru sulfat turşusuna reaksiya daxil olunması deyil. Udulması nə demək ki, reaksiya daxil olunma. Bu reaksiya girmir. Yəni turş oksit turşusuna reaksiya nə vaxtdan girib? İki səhvdir. Cavab için götürəcəm. Küt 4-dən 6 oksit kare oksit bunu dedim ki, alınır. SO2-nin üzərinə oksijen eləməliyəm, SO2 almalıyam. Bu alınır. Küt oksit qaz sulfat turşusuna udulması bəli, bu düzdür. Yəni mən burada 6 oksit üzərinə su gələrəm. Buradan sulfatı nə edərəm? Alaram, bu doğrudur. Yəni burada yəni burada belə deyək də, küt 4-oksidin üzərinə mən su gəlsəm, burada SO3 alınır. Yox, üzr istəyirəm, küt 4-oksidin üzərinə SO3 alınır. Yəni duru sulfatın reaksiyasından udulması aiddir. Çünki SO3-ün üzərinə mən su gəlsəm, HCSO4 alaram. SO2-nin üzərinə su gəlsəm, mən burada HCSO3 alaram. Sulfatı ala bilmərəm. Yəni bu ikinci ifadə sizə qaranlıq qalmasın. Küt 4-oksidin üzərinə mən duru sulfatçı udulması, yəni su gəlsə H2SO3 alaram. Yəni sulfat heç vaxt alına bilməz. Çünki sulfatın alınması SO3-dəndir konkret. Çünki sulfatda kükürdün maddə 6-dır, amma küt 4-oksidin kükürdün maddə 2-dir. Üzr istəyirəm 4-dür. Yəni onu ala bilmərəm. Amma məsəl üçün SO3-dən ala bilərəm. Çünki SO3-də kükürdün maddə 6-dır, sulfatda kükürdün maddə 6-dır. Yəni burada yalnız 2 ala bilmədim də. Hansı variantda 11-də? A variantı. Gəldi burada 13-cü hansı da yalnız S elementləri vermişdi. Bu çox sadə sualdır. Yəni burada alüminium isə S elementi deyil. Nikel ümumiyyətlə S element deyil. Kuprum S element deyil. Sonra burada görürüz də cavab. Cavab burada Y variantıdır. Yox. Burada çünki dəmir elementi lazım. Burada 12'de D variantı. Yani aksi metallar S elementlerdi. Yani onları bilmez kifayetti. Çünkü aktif metallar lityum, natrium, kalyum, alüminyum ümumiyyətlə ortak aktif metalda S elementi sayıla bilməz. Həmçinin burada Y'de dəmir var. Vəssalam. Burada nikeli var B'de. C'de de pasiv metal kuprum var. 13-cü sual hansı qızdırılıq kütləsi dəyişmir? O demək ki, qızdırılıqda kütləsi dəyişməsi deməli bu deməkdir ki, parçalanmır. Yəni qızdırma nə deməkdir? Mən bunu parçalanmır. Kalsium karbonat kütləsi dəyişir. Çünki kalsium karbonatı qızdırsam, o kalsium oksidi O2 verəcək. Təbii ki, orada kütlə nə deməkdir? Azalmalıdır. Sən də bilirsən ki, karbonatlardan parçalanmayanlar natrium və kalium karbonatdır. Natrium və kalium karbonat hansı variantda var? Yalnız C-də natrium karbonat parçalanmır. Parçalanmadığından təbii ki, kütləsi nə yer? Dəyişməz. Ona görə burada 13-cü sualın doğru cavabı C variantı olmuş olacaq. 14-cü suala baxırıq. 14-cü sualda bizə deyir ki, hansı ifadələr doğrudur. Deməli burada
Amundsen yaxşılığı bu tabi tamamıyla doğru ifadədir. Amundsen yaxşılığı bir doğrudur. Beta amitrosunun metisi ve mürekkebini verir, bu səhv gətirmir. Səhvdir. Yani beta amitrosunun metisi ve mürekkebini niyə əmələ gətirmişik, gətirəcək. Çünki orada amin türsündə karboksil qrupu var. O da metil spiritindən qarşılıqlı tərsil olacaq. Təbii ki, mürekkebini əmələ gətirəcək, bu səhvdir. Beta amitrosunun reaksiyası daxil olur. Bəli, çünki amin turşuların tərkibində NH2 qrupu var. Ve NH2 qrupu olduğundan o da əsas xassə göstərir. Əsas xassə turşuna reaksiya daxil olur və onca cavab 1 üçdür. 15-ci sual göstərir. Sxemdə 20-cı müəyyənləşdirin. Deməli, kalium xlorid amma temperatur var. Xoğuzuna fikir ver. Temperatur olmazsa, sən bilirsin, Javel su alınır. Kalium xlor, kalium xlor O plus su. Amma burada kalium xlor O 3 plus su alınır. Yəni burada bir qısım kalium xlor O 3-dür. Kalium xlor O 3-dən manqan O 3-dən parçalanması, oksijen laboratuvarda alınması bilirsiniz. Kalium xlor plus oksijen. İqrif maddəsi burada oksijen A var, etoz eşitini tapacaq. 16-cı sual. Suda mən etoz zamanı katot balansı maddələri alınır. Təbii ki, kalium içə sötdüyünə hidrogen alınacaq. Mağnezyum klorikisindən de hidrogen alınacaq. Ya da saxlayın ki, bunların hər ikisi alüminyum metalı daxil olmaq olan metallardır. Alüminyum metalı daxil olan metalların katodda hidrogen çıxacaq da bilirsiniz. Oradan sonra alüminyumdan sonra olan metalların kuprumu qədər olanlarından metalın ve hidrogenin özü çıxır. Hidrogenin sahib olan metallar kuprumdur, civədir vesairədir. Oradan yalnız ve yalnız metalın özü çıxır. 17-ci sualı bir şərtdə deyir ki, deməli, natrium hidroksidinin ərinti elektrolizi zamanı katodda ayrılan maddə haqqında hansı ifadələr səhvdir? Deməli, burada siz bilməlisiniz ki, natrium hidroksid yazıq bunu. Natrium hidroksid. Deməli, burada mən şərtdə deyir ki, ərinti. Yəni, suda məhlul yox. Ərinti elektrolizindən biz bilirik ki, burada OH-dan, sən bilirsiniz, nə çıxacaq burada? Deməli, mən bunu əvvəla bunu vurğulayım sizə. Diqqətli olmaq lazımdır. Mənə burada bu suda məhlul elektroz desə, onun elektrolu tamam başqadır. Məsələn, mən bu suda məhlul elektrozunu yazıramsa, katodda burada hidrogen çıxır, anodda oksijen çıxır, məhlulda da natrium OH-un özü qalır. Bu bir. Amma mənə burada şərtdə deməli ərinti elektroz deyir. Sən də bilirsən ki, burada deməli ərinti elektrolizindən, yəni natrium OH-un ərinti elektrolizindən burada şərtdə mənə deyir ki, katodda ayrılan maddə haqqında hansı ifadə doğru? Təbii ki, burada katodda hidrogen alınacaq. Katodda hidrogen alındığından nədir? Hansı ifadə doğru? Yəni bu hidrogen için hansı ifadə doğru axtarıram. Su ilə qarşı təsirdə olmayan metaldır. Bu səhvdir. Bu səhvdir. Deməli, yox, səhv yazdıq. Bir gecə vaxtı zəhv verir, əzizlərim. Deməli, natrium hidroksid, ərinti elektrolizidir. Mən yenə suda məhlul elektrolizini fikirləşirəm burada. Deməli, burada katod hidrogen metalın özü çıxır. Natrium. Buradan da OH alınır. OH da siz bilirsiniz de suya və oksijenə parçalanır. Üzr istəyirəm, burada katoddan metalın özü alınacaq. Mən yenə ərinti fikir, suda məhlul fikirləşdim. Suda məhlulda hidrogen alınır, anodda oksijen alınır, məhlul natrium OH-un özü qalır. Yəni burada katodda ayrılan maddəsi hansı ifadə doğrudur? Katodda ayrılan metal natriumdur. Yəni metal daha doğrusu maddə natriumdur. Natrium üçün hansı ifadə doğrudur? Ona baxırıq. Deməli burada su qarşı təsirli olmayan metaldır. Bu səhvdir. Yəni bu su ilə metal reaksiya daxil olur. Natrium OH hidrogen qrupu səhvdir. Hidrogen altında ağır qaz deyil, bu səhvdir. Ən yüksək qaz deyil, metaldır. Yüngül basınca aktiv metaldır. Bəli. Doğru cavab burada D var yəni. Biraz yorğun çıxdı. Bu videonu mən saat 01:56-da çəkirəm. Saat 2-dir. Gecə yorğunluğudur. Deməli, 18-ci sual nə deyir? Doymuş karbohidrogen. Doymuş karbohidrogen kimdir? Alkan. Alkanda da izomerler hansı sudan başlayır? Butandan başlayır. S4H10. Bu da neçənci üzvdür? Dördüncü üzvdür. Yani neçə hansı butan? Cavab 18 C var. Butanın iki tane izomeri var. Bunu da hatırladım sizlere bilirsiniz. 19'a bakırıq. Deməli, duru safhada turşusunun metallarla qarşılaşmasında hansı limit reduksiyası olunur? Məsələn, yazıram H2SO4 duru. Yazıram məsələn natrium. Burada nə alınır? Natrium 2SO4. Bu burada kim reduksiyası oldu? Bak, göründü. Hidrogen reduksiyası olunur. Cavab hidrogen. Yəni 19-un cavabı burada
Hidrojendi yani burada yalnız bir yani doğru cevap hier var ya. 20 sual toplu sualdı. En şartı 5 litre etanol mali kullandı. İçtim bunu aslında mali kullandı. Çok değil mi? 5'i çoğunda 5'e böleceğim. Cevap 2 C variantı olmuş olacak. Geldi burada 21. suala. Hansı oksijen prosesi yalnız elektrik zamanı mümkündür? Ya da saklamak lazımdır ki kulağınızı sıvılamak lazımdır ki halojenlerden konkret olarak ümumiyyətlə həm suda məhlulluğunun həm də ərintili elektrolizindən konkret flördən başqa hamısı olmaq olur. Yalnız elektroliz mümkündür oksima prosesində o yalnız flördür. Çünki nəyə görə? Flör mənfi birdən sıfır edəcək. Ona görə daha uzaq burada D var. Yəni xlor, yod ola bilməz, brom ola bilməz. Deməli burada doğru cavab D variantı özəkçisini tapacaq. 22-ci sual nə deyir? Kükürt 6 oksitin molekula kükürdün kütlə payını tapın. Kükürt 6 oksitin formunu necə dəyişdirəm? Deməli SO3. Kükürdün kütlə payını tap deyirsə, birinci bunun ümumi kütləsi neçə faiz yazmalıyam? 100 faiz. SO3 ümumi kütləsi neçə deyir? 32 oksitin 48, 80 elə mi? Ümumi bir şey həmişə 100 faiz olar. 80'ım 100'dür. Kükürdün kütlə payı deyirsə, kükürt burada 32 gramdır. 32 80-132 ise bununla bu cihde 4-40 faiz olar elə mi? Y var yani. Ya Allah'ın adı. Deməli burada geldi burada 23. suala. 23 sual da deyir ki, deməli selyoza hansı monosaxarid molekullarından ibarətdir? Deməli siz bilirsiniz ki, nişasta ilə selyoza polisaxariddir. Yəni polisaxarid monosaxaridlərin birləşməsindən yaranıb. Deməli burada selüloz hansı monosaxaridlərdən yaranır? Təbii ki bu beta glikozadır. Beta glikoza hansı variantdadır? A variantı özəkçisini tapacaq. 24 sualda deyir ki, reaksiyon alınan maddə bu çox vacib reaksiyon qəbula düşür. Buradan karbamid alınır və su alınır. Karbamid də budur CO, NH2 dəfə pirolu su, yəni doğru cavab burada 24-də B variantıdır. Bu karbamiddir, həmçinin gübrə kimi istifadə olunur. Bunu yadda saxlayın, həm də sidik cövhərdir. 25-ci sualda deyir ki, hansı reaksiya əvətmə reaksiyasıdır? Birinci reaksiyadan H2O alınır, bu birləşmədir. B-də görünür zaten. Buradan kuprin plus su alınır. Əvətmə reaksiyası orada iki yerdə saxlayın ki, qeyri-üzvü reaksiyalarda bəsit reaksiyası girib bəsit çıxmalı. Məsələn, hidrogen burada bəsitdir, kuprin də burada bəsitdir. Bəsit girib bəsit çıxacaq, ona görə doğru cavab 25-də B variantında öz əksini tapacaq. Gəldi burada 26-cı. Hansı maddə üçün birləşmə reaksiyası xarakterlidir? Deməli, chlorprene, mən burada görürəm ki, əzizlərim, bu doymamış birləşmə. Yəni, doymamış birləşmələrdə birləşmə reaksiyası necədir? Propan məsəl üçün alkanda doymuş birləşmə reaksiyası girməz ki, propanla sən misal üçün aldı etdi. Üzr istəyirəm. Axırı oldu bu spirt. Axırı olanlar spirtdir. Spirt də birləşmə reaksiyası girməz ki. Etilen glikol spirti spirt birleşme reaksiyonu girmez ki, heptan doymuş bir girmez ki, cevap chlorpren. Sen bizim de chlorpren doymamış birleşmedi. Chlorpren necə yaranır? Gəlin bir dənə baxaq. Demek chlorpren yaranır CH2 qatrabda CHC vinil asetlerin üzerine H2O gəlirlər. Vinil asetlerin üzerine H2O gəlirlər. Hidrogen çoxalında chlor azonla birleşir. Yəni bu Markovnikov qaydası üzere gelir. Madde yaranır CH2 qatrabda CH S xlor, SH, yəni təkmil iki qatır abidəsi varsa, təbii ki, o doymamış birləşmədir və birləşmə reaksiyasının girəcək konkret. Və bunun adı xlorpreindir. Gəldik burada 27-ci suala. Deyir, 20 tam litr H-xlor, 60 tam 5 qanun suda həll olsun, neçə faizli xlor su məhlə yaradır. Deməli, bir dənə qabıdır. Bu qabıcı 23 tam 4 litr H-xlor var. 23 tam 4 H-xlor 1 mol, yəni 36 tam 5 qram. 36 tam 5 qram H-xlordur. 63 tam onda 5 sudur. Yani, ümumi məhlul neçə qram oldu əzizlərim? Bunların cəmi 100 qram. Ümumi bir şey 100 faiz yazıda saxlayın. 100 qram 100 faiz isə neçə faizli xlor turşusu? Xlor turşusu neçə şeydi? 36 tam onda 5. Yazarım 36 tam onda 5. Kısa cevap 36 tam onda 5 faiz ilerle. Doğru cevap burada 27'de B variant üzerçisini tapacak. Geldi burada 28. suala. Deməli sxemdə X ve Y maddelerin müəyyənini fikir verin əzizlərim. C4 aşağının üzerinde oksijen yok ama katalizator var. Yani mara eksisi değil. Ehtiyatlı ol. Sen bilirsin ki C4 aşağının üzerinde oksijen de bu oksidleşende sirçe turşusu yaranır. Yani
CH3 CO OH seçə tursu. Seçə hansı variant var? B olmaz, C olmaz, Y olmaz, ya D ya A. Seçə tursun üzerine karşı oksijen Y'i verim. Aha. Seçə tursu sen bilirsin ki budur. Burada hidrojen kalsiyum əvəz eləyəcək. Və kalsiyum variant sen bilirsin ki orada 2 olacaq. Maddə olacaq. Deməli kalsiyum CH3 COO 2 dəfə. Çünki kalsiyum variant 2 dəfə. Burada ümumiyyətlə bu D olmur. Çünki seçə tursu yalnız A variantındadır. Ona görə cavab burada A. Gəldi 29-cu suala. 1 mol kuprum oksid almaq neçə qram mis lazımdır? Bunun ən asan qaydası belədir. Kuprum oksid budur, mis də budur. Burada bir dənə mis var, burada bir dənə mis var da monomol reaksiya girməli təbii ki. Bunun 1 moluna, bunun 1 molu almaq olur. Yəni 64 qramın. Şərtdə mədə bunun 1 molu ilə 64 qramdır. Cavab C-dir. Hansı tür metallar reaksiyasında hidrojen alınmır? Ya da saxlamaq lazım. Hidrojenə sahib olan metallar kuprumdur, civədir. Argen üçün de platindir, qızıldır. Ümumiyyətlə platinlə qızıl heç bir turşuna reaksiya girmir. Bunlar çararağında həll olur. Bu 3 metal yalnız nitratın qatısı və durusundan girir. Sulfatın yalnız qatısından reaksiya, qalan heç bir reaksiya girmir. Ama burada olan bütün metallar, bütün turşular həm durusundan girir, həm qatısından girir. Və bunu da xatırladım ki, sulfatın qatısı və nitratın qatısı durusu heç vaxt hidrogen qazını verilməz. Digər turşuların həm qatısı, həm durusu hidrogen qazını verir. Məsələn, natrium karbonat turşusunun həm durusunu gəlsəm, həm qatısını gəlsəm, hidrogen qazını verəcək. O nedir ki, hansı turşunun metallar reaksiyonu hidrojen alınmır? Konkret olarak nitrat turşusu. Nitrat turşusu dediğim şey ne turşusu ne qatısı hidrojen gazı vermiş. 30'un da cevabı doğru cevabı B variantı olacak. Belə izlerim. İnşallah gələn mövzularda, gələn videolarda görüşənə dək. Özünüzə yaxşı baxın. Allah'a emanet.